Azərbaycan əskərləri, iki əskərimiz Ermənistan tərəfinə itkin düşüb və nəticə etibarilə biz Ermənistanın həmin əskərlərimizlə necə davrandıqlarının sosial şəbəkələrdə şahidi olmuşuq. Əsaslar olsun, olduqca tükürpədici kadrlarda elə mən istərdim ki, bu kadrları da dünya görsün, nümayiş etdirək. Və xatırlayırsınızsa, vətən müharibəsinin dönəmində idi erməni əskərləri əsir düşmüşdü və bizim hərbiçilərimizin onlarla davranışları nəyi göstərirdi? Humanist bir davranışı göstərirdi, amma təəssüflər olsun ki, Ermənistan tərəfi isə əskərlərimizlə bax bu cür vəhşicəsinə davranmaqla öz xislətlərini, öz vəhşi xislətlərini bir daha nümayiş etdirmiş olurlar. Və bu mənada Gülşən xanım istərdim sizin fikirlərinizi həm bugünkü belə deyək də hadisəyə münasibətinizi, məhz itkin düşmüş əskərlərimizlə bağlı olan məsələyə münasibətinizi, həm də Azərbaycan həqiqətlərinin dünyaya çatdırılmasında dost ölkələrinin Bosniya-Hersoqovinanın rolunu birgə mübarizədə. Təşəkkür edirəm. Əlbəttə, bugünkü bu kadrlar bizim, mənə elə gəlir, bütün dünyada olan bütün normal insanları, mənə elə gəlir, ancaq azərbaycanlıları yox, bütün o insanların ki, onlar başa düşürlər ki, əskərlərə qarşı itkin düşmüş bu iki uşaq, yəni belə götürsək, bunlar gənc insanlardılar və bunlar məhz təsadüfən gedib o əraziyə düşüblər. Yəni bu insanlara qarşı bu cür dəhşətli şəkildə bir münasibət sərgiləmək, əlbəttə mənə elə gəlir ki, heç bir ülkənin nümayəndəsinə heç bir müsbət bir mənada bir nəsə bir dəhşətdir. Albadan baxanda da oradan söz tapmağa çətinlik çəkirik ki, bunu necə adlandıraq bu vəziyyətə. Ona görə mənə elə gəlir ki, biz birinci növbədə onu fikirləşməliyik ki, Ermənistan tərəfi əlbəttə ki, insanlar baxımından, fərdlər baxımından hələ də adi, insani, humanist bir düşüncə baxımından çox uzaqdırlar normadan. Bir var norma və o normanı sən gərək o normaya uyğun olaraq öz münasibətlərini qurasan. Bugünkü bizim gördüyümüz bu konkret faktlar onu göstərir ki, əfsuslar olsun ki, fərdlər səviyyəsində biz indi orada fərdləri götürürük ki, çünki biz belə baxırıqsa bu insanların əsir düşməsi onu göstərir ki, orada onun ətrafında olan insanlar, əfsuslar olsun ki, bir sıra normal insani normalardan qıraqdadılar və bunları biz heç cür qiymətləndirməyə heç söz tapmaq çətinlik çəkirik. Ona görə bu öz növbəsində inanırıq ki, həm beynəlxalq ictimaiyyət, həm Azərbaycan dövləti o insanların tez bir zamanda vətənə qayıtması üçün əlindən gələni edəcək. Mən buna şübhə eləmirəm.